Kursk vilayətində vəziyyət Rusiya silahlı qüvvələrinin nəzarəti altındadır. Hazırda Rusiya ərazisinə daxil olan Ukrayna silahlı qüvvələrinin blokadası tamamlanır. Axaras xəbər verir ki, bu barədə TASA, Əhməd xüsusi təyinatlı qüvvələrinin komandiri general-mayor Abdi Alaudinov deyib. Vəziyyət nəzarət altındadır. Biz Kursk vilayətinin ərazisinə daxil olan qüvvələrin və vasitələrin blokadasını başa çatdırırıq və yavaş-yavaş, necə deyərlər, mövcud boşluqları doldururuq deyə o bildirib. Alaudinov əlavə edib ki, Rusiya qüvvələri ilk andan düşməni məhv etməklə məşğuldur. Stat. Hazırda düşmən həqiqətən də həm texnika, həm də canlı qüvvə baxımından çox ağır itkilər verir. Qeyd edək ki, Ukrayna ordusu bu gün Kurskda daha iki kəndi ələ keçirib.